olduğu için dövüşe atıldığımız zaman gözlerindeki xoşbəxtliyi unuda bilmirəm. Mən əmin idim. Əmin idim ki, əgər əvvəlki kimi təpərin olsaydı, dişimlə, dırnağımla sürünə-sürünə o torpaqlar üçün yenidən vuruşardı. Amma oğlum sənin də yerinə döyüşdü. Özü də son nəfəsinə kimi, özü də Şuşaya kimi. Mən həmin hissləri ifadə edə bilmirəm ata. Amma inan ki, bundan sonra 1000 dəfə də, milyon dəfə də dünyaya gəlsəm, o hissləri yaşamaq üçün yenə də, heç düşünmədən, hər şeyimdən keçərəm. Ata, sənin oğlun şəhid oldu. Məğlub olmadı. Biz qalib gəldik. Biz qayıtdıq. İndi şanlı zəfərimizin 5 ili tamam olur. Düz 5 ildir ki görüşmürük. Elə düşünmə ki, mən artıq yoxam. Əksinə ata. Mən indi hər yerdə varam. Qürurla dalğalanan üç rəngli bayrağımızda da, qartala bənzəyən xəritəmizin bütövlüyündə də, körpə gülüşləri ilə dolub daşan küçələrdə də, bir-birini sevən gənclərin xoşbəxtliyində də, xalqımızın birliyində də, dövlətimizin başqa dövlətlər arasındakı nüfuzunda da, azad gələcəyimizdə də, hər yerdə ata.